rafizlərin bu günü, aşura günü olan münasibətləri. Hansı ki, qardaşlar, rafizlər böyük bir səbirlə gözləyirlər Məhərrəm ayının 10-unu və matəmlər, nə bilim, üzüntülər, mərasimlər, bu kimi şeylər hazırlamağa çalışırlar aylarca öncədən və həmin günü münasibəti ilə başlayırlar özlərini vurmağa, başlarını yarmağa, bellərini kəsməyə, nə bilim, sifətlərini yolmağa, tüklərini, saçlarını yolmağa və s. kimi bunu hansı ki, Hüseyin radiyallahu anhunun ölümü ilə səbəbləndirirlər və bunu demək istəyirəm ki, İslam dinində bunun heç bir əsəri əlaməti yoxdur. Yəni, bu əməl Hüseyin radiyallahu anhunun ölümü ilə ilgili bu şeyləri etmək İslam dinindən deyil, nə yaxından, nə də uzaqdan. Bunun heç bir İslam dinindən əlaqəsi yoxdur. Bu münasibəti, bu mərasimi Əhl-i Beytin özündən səhih isnadla birinin etməyi gəlməyibdir. Və Əhl-i Sünnə məzhəbinə görə nə Rasulullah s.ə.v. nə xəlifələrdən, nə də sahabələrdən, nə tabiinlərdən, nə dörd məzhəb sahiblərinin imamlarından heç bir nəfərdən bu haqda səhih bu şey dəstəkləyən bir məlumat yoxdur. Bu, dinə yenidən gətirilmiş böyük müsibətlərdən biridir, qardaşlar. Hansı ki, İmam Hüseyin radiyallahu anhunun fəzilətində heç bir insanın şəkki şübhəsi olmamalıdır. Və İmam Hüseyin radiyallahu anhunun vəfatı, öldürülməsi hər bir müsəlmanın üzməlidir həddi zatında. Hər bir müsəlmanın üzməlidir. Lakin bu üzüntü bu səviyyədə, bu şəkildə olmamalıdır. Çünki əslində baxsaq, tarixə baxsaq, görərik ki, elə İmam Hüseyin radiyallahu anhunu öldürənlər elə öz şiyələri olmuşdur. Və buna tarix şahiddir. Hansı ki, Hüseyin radiyallahu anhu Mədinədə olarkən ona şiyələrini özünü nisbət edənlər yalan yerə uyduraraq Hüseyin radiyallahu anhu'ya adlar yazırlar ki, filanlar filanlar səni dəstəkləyəcək, filanlar filanlar sənin tərəfədir və yalan yerə adlar qeyd edirlər və qollar çəkirlər və həmin məktubu Hüseyin radiyallahu anhu'ya göndərirlər və Hüseyin radiyallahu anhu'yu aldadaraq, hilə quraraq onu Məkkədən, Mədinədən Kufəyə gəlməyini tələb edirlər. Bunların hamısı Hüseyin radiyallahu anhu'nun özünü şiəsinə nisbət edənlərdir. Hansı ki, Hüseyin radiyallahu anhu gedib ora çatdıqda, yəni İraq şəhərində, Kufa şəhərinə çatdıqda, artıq orada Hüseyin radiyallahu anhu'nu dəstəkləmirlər və ondan köməklərini qaldırırlar və Hüseyin radiyallahu anhu da onların bu səbəbi ilə artıq öldürülür. Və Hüseyin radiyallahu anhu'nun özünə gəldikdə Əhl-i Sünnə və Cəma icma eləyib ki, Hüseyin radiyallahu anhu nəinki sıra sahabələrdən, Hüseyin radiyallahu anhu sahabələrin alimlərindən olmuşdur və dünyada və ahirətdə müsəlmanların ağalarından hesab olunur. Və Hüseyin radiyallahu anhu öz şəcaəti ilə, mərtliyi ilə, qəhrəmanlığı ilə hər kəsin yanında tanınırdı. Və Hüseyin radiyallahu anhu ibadətində söz olmazdı. Əksər insanlar Hüseyin radiyallahu anhın ibadətinə yaxın belə düşə bilməzdilər. Yəni, o qədər ibadət və taqva əhli olardı. Və onun ən böyük fəzilətinə dəlalət edən ən şərəfli qəbilədəndir. Ən şərəfli insanın, Rasulullah sallallahu aleyhi ve sellemin ən şərəfli qızı olan Fatima radiyallahu anhın oğludur. Və qiyamət gündə möminlərin onlar, yəni ki, Həsən, Hüseyin radiyallahu anhın onun qardaşı Həsən möminlərin cənnətdə ağası olacaq. Bunda şəkkimiz, şübhəmiz yoxdur, möhtərəm qardaşlar. Əhl-i Beyti sevmək, Peyğəmbər s.ə.v. nəslini sevmək, onların yolu ilə getməkdən ibarətdir. Onların dediklərini gətirdiyi sünnələr əməl etməkdən ibarətdir. Amma onların ölüm münasibəti ilə bir insan özünü kəssin, assın, dartsın, nə bilim, özünə cəza versin, bu İslamda icazə verilən əməllərdən deyil. İslam dinində ölmüş insana kim olursa olsun, bağırmaq, çığırmaq, hönküldərə ağlamaq, qəza və qədərə qarşı çıxan sözlər demək, insan üzünü yolmaq, kim olursa olsun bunların hamısı səhih sünnələrdə, səhih dəlillərlə sabit olmuşdur ki, haram olan məsələlərdəndir. Və ayrıca burada böyük bir ciddiyyət var Şiə məzhəbində olanların bu şeyləri etməklərində. Əgər Hüseyin radiyallahu anhunun ölümünə görə bugünkü gündə bu müsibəti, bu cür əməlləri edirlərsə və buna görə oruç tuturlarsa, buna görə qəmlənirlərsə, qüssələnirlərsə, məlumdur ki, Əli radiyallahu anhu Hüseyin radiyallahu anhudan daha əfzəli idi. Və Əli radiyallahu anhunun özü öldürülür. Nəyə görə bunu Əli radiyallahu anhu eləmirlər? Hüseyin radiyallahu anhuya bunu eləyirlər. Və özləri də icma eləyirlər ki, Əli radiyallahu anhu fəzilət baxımından Hüseyindən əfzəldir. Və hər ikisindən də əfzəl olan Peyğəmbər s.ə.v-in ölüm mərasimi ilə heç bu belə şeylər nə yaxından nə uzaqdan eləmirlər. Bu onu göstərir ki, bunlar bunu əsilsiz şəkildə eləyirlər. Və bunlara bu nəinki dinə siyasət baxımından bunların əqidəsinə bunun soxulmağı daha yaxındır, möhtərəm qardaşlar.
Qısacası qardaşlar, bu məsələyə fikir vermək lazımdır və o azmış firqələri də, tayfaları da bunun əsas hikmətlərini açıqlamaq lazımdır. Və bugünkü gündə şiələrin özü gözlərini açıb diqqətlə nəzər salsalar görərlər ki, onlar nə qədər qara papaxıllarından yalan yerə bəlkə də seyidliyə özünü nisbət edənlər tərəfindən uydurma şeylərdən biridir bu. Çünki belə bir şeylərə biz müşahidik. Gəlin baxaq şiə aləminə. Bu mərsiyələr keçilən matəmlərə baxaq. Yəni yüzlərlə, minlərlə siravi insanlar özlərini döyürlər, kəsirlər, dorğuyurlar. Amma biz 10 dənə görməzik bu qədər yüzlərlə Hüseyniyyətlərdə, yüzlərlə bu mərasimlərdə, yüzlərlə matəmlərdə 10 dənə gəlsin, papaxlı özünü kəssin, soysun. Əgər sevgi bunun əlamətini olar, deyirlər ki, biz bunu sevgiyə görə eləyirik. O papaxlılar, onların alimləri, öndə gedənləri, özlərini seyid adlandıranlar, alim adlandıranlar daha da haqlı deyirmi, öndə durub özlərini birinci olar kəssinlər. Özlərini birinci olar yolsunlar ki, onlardan sonrakıların qabağında nümunə olsunlar. Xeyr, onları bunları etdiyini görməzlər qəti şəkildə. Onlar sadəcə insanları qızışdıracı, insanları həmaslandıracı ibarələr deyərlər və özləri qıraqda durarlar və cəmaat özlərini doğruyarlar. Əgər onların, o papaxılların, özlərini alim kimi göstərənlərin, özünü əhl-i beytə nisbət edənlərin, özünü əhl-i beytə nisbət edənlərin, Əhl-i beytə olan sevgiləri doğrudursa, nəyə görə bu əməli etməklərinə görə, bu mərasimləri keçirməklərinə görə avam insanlardan pul yığırlar? Bəyən sevgi pulla nə olur? Əgər bunlar bu sevgilərində yəni ixlaslıdırlarsa, doğrudurlarsa, bunun əvəzinə musikantlar kimi pul tələb eləməyi doğru olar? Təbii ki, bu doğru olmaz. Bunlar gözlərini açıb, avam şiyələr, yazıq şiyələr, siravilər buna gözlərini açıb yaxşı baxmaları lazımdır. Əgər onlar bunlara deyirsə ki, bu sevgi əlamətidir, gərək onda bunu pulsuz etsinlər. Gərək onlar o avam cəmaat etdiklərini özləri qabaqda durub etsinlər. Bunların heç birini görmək mümkün deyil. Minlərcə dollarlar alarlar bunun müqabilində. Əgər pul verilməzsə, onlar bunu bu şeyə yaxın durmazlar. Hətta mövsümə yaxın, harada çox verilir, onu axtararlar. Ona görə ağıl sahiblərinin yaxşı düşünmələrini xahiş edirəm və Allah Taala'dan diləyirəm ki, əziz qardaşlarım, bizləri haqdan ayırmasın, haqqı haqq olaraq kimi göstərsin və ondan möhkəm yapışmağı nəsib eləsin və batili batil olaraq göstərsin və ondan uzaq durmağı nəsib eləsin və bizləri zəlalətdən, zəlalət əhlinin şərindən Allah Taala qorusun. Və sallallahu əleyhi və bərik alə nəbinə Muhammed və alə alihi və əshabihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.